Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Mehtabaddan Pirşağıya gedən yolun üstündən, yoldan 50 metr məsafədə, 15-15 sotun içində gözəl bir yarım təmir villamız satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin, buyurun, baxın. Sona qədər izləyin ki, sizə ev haqqında bütün məlumatlarımı verim. Evin qiymətini də videonun son dəqiqələrində sizə təqdim edəcəm. Nəzərdə çatdırıram ev, yenə deyirəm, 15 sotun yarım içində torpağın hal-hazırda kupsası var. Evi eviyyəsi özünə şəxsi inşa elətdirib. Yəni, hər şey mükəmməl, böyük bir növrə ilə rahat bir gözəl bir ev tikib. Demək, kolonlar üzərində tikib. Demək, birinci mərtəbədən tutmuş düz bana kimi ev monolitlə inşa olunub. Demək, bura həyətiyyənin sahəsidir. Nəzərdə çatdırıram, hörmətli izləyicilər. Bax, orada 2 dənə qaracı var, rahat. 2 maşınlıq, çöldən birbaşa qapısı, buradan da əlavə yenə də qapılar var. Birinci həyətiyyənin sahəsi haqqında sizə məlumatları verim. 2 dənə, bax, buradan qaracı, çöldən birbaşa maşın rahat girə bilir. 2 maşınlıq qaracdır. Həyətiyyənin sahəsinə xəz lazımdır, bir də evin içində xəz lazımdır. Keçən evin ətrafı ilə də tanış olağın. Ev hər tərəfdən, yəni açıqdır, havalanmaya uyğundur. Gördüyünüz kimi evin də bağı, baxçası. Bax, belə burada bar verən ağaclardır. Burada da yayda oturmaq üçün nəzərdə tutulmuş yerdir. Ev sahibi özü burada şərait yaradılıb. Bax, orada da yenə hamam, sanitar qovşağı da orada nəzərdə tutulub. Ayrıca burada manqal düzəldilir. Bax, burada betondan vurulub üstü. İndi bunun üstündə çəkəcəm. Üstündə də əlavə oturmaq üçün əlavə şərait yaradılıb. İndi keçən yuxarı hissəsindən də bir dənə baxın. Burada da gördüyünüz kimi hamamla sanuzel, bir də sanitar qovşağı nəzərdə tutulub. Bax, buradan yuxarı bana, bura yuxarı çıxmaq üçün burada da ayrıca yer düzəldilir. Burada oturmaq üçün gördüyünüz kimi buranın metlağı vurulub, demək olar buranın bir hissəsi görülüb. Evin də buradan ətraflı çəkirəm. Evin sağ-sol tərəfləri hamısı açıqdır. Bar verən ağaclardır, gördüyünüz kimi. Hörmətli izləyicilər, yəni bu evə həyətə də xərc lazımdır. Hətta evin içində əsas evin içi xərc tələb eləyir. Yenə də evin qiyməti münasibdir. İndi evin keçən indi evin içi ilə də proyektlərlə tanış olağın. Bax, burada da oturmaq üçün istədiniz burada şərait yarada bilərsiniz. Hörmətli izləyicilər, bax, burada da əlavə istirahat otağı da ayrıca, aşağıda həyətdə oturmaq üçün. Eviyyəsi bura lazım olan xərcləri, yəni bütün betonla, monolitlə işlər görülüb. Gedən indi evin içinin proyektlərlə tanış olaq. Həqiqətən eviyyəsi bunu özü mükəmməl inşa elətdirib. Qalxağın indi. Buradakı proyektlərlə tanış olağın, hörmətli izləyicilər. Bak, gördüyünüz kimi ev biraz qaranlıqdır. Demək, burada hörmətli izləyicilər, sağ tərəfə keçən kimi bura mətbəxtdir. Gördüyünüz kimi. Demək, burada sol tərəfdə zaldır, qonaq otağıdır. Böyük, bax, böyük qonaq otağıdır. Burada da əlavə bir, yenə də bir əlavə bir köməkçi otaqdır. Fikir verin, bax, bütün burada sistemlər, tox sistemlərdir, demək, santeq işlərdir, hamısı görülüb. Burada özü kosmetik işlərə önəm verilir, kosmetik işlər görülməlidir. Bax, bütün elektrik işləri çəkilib, hörmətli izləyicilər, bir dənə diqqətlə baxın. Qaranlıq da olsa, biraz çarşım ışıq düşənləri çəkim. Burada ayrıca, demək,
Sanuzeldi hamamdan ikisi ayrıdır. Santar qovşağından bu hissəsi. Ayrı-ayrıdır. Çıxağın indi yuxarı otaqlarım tanışılağın. Baxın, bax sistemlər çəkilib. Kombi sistemlər də çəkilib. Sadəcə elə-belə qoyublar bunu yoxlamaq üçün, təzyiqin yoxlamaq üçün. Burada da bütün elektrik işləri çox səliqəli səviyyədə iş görülüb. Baxın, hələ bütün hamzın şlanqların içində görülüb. Yenə qeyd edirəm, ev sahibi özü üçün, inşa elətdirir üçün hər şey nəzər alıb. Burada yenə bir yataq otağıdır, gördüyünüz kimi. Baxın, bax, santexnik işlərin ayrıca izolyasiya elətdirib hamzın qaydası ilə çox səliqəli işlər gördürüb. Burada bir yataq otağıdır, yataq otağının içində də əlavə burada sanuzel nəzərdə tutulub, bunu da deyim sizə. Yatağın içində ev 7 otaqdan ibarətdir. Bunu da nəzərdə çatdırın. Burada yenə də bir otaqdır. Bütün işıq sistemləri hamısı çəkilib. Sadəcə burada ağartı işləri görülməlidir. Hamam tualetlər yığılmalıdır. Yəni of burada da yenə yuxarıda bu işıq da düşsə. Baxın, burada da yenə sanuzeldir bu işləsi. Hamamın santar qovşağı ikisi bir yerdə olacaq, nəzərdə tutulub. Buradan da balkona bir çıxışdır. Yenə burada da yenə bir otaqdır, gördüyünüz kimi. Bax, materialların çox alıb, açıbanlar da buradadır, evliyyət sahibi alıb. Bəzi işləri, bəzi materialları evliyyəsi alıb, onu da nəzərdə çatdırın. Radiatorlar da alınıb. Baxın, tok sistemlər çox sərgəli işlər görülüb. Bax, burada da yenə bir yataq otağıdır. Burada da yataq otağının içində də əlavə yenə də burada. Bax, santar qovşağı, yəni hamamsın. Burada. Qoyulub. Hörmətli izləyəcək. Baxın, yenə də santin işlər görülür, necə sərgəli iş görülüb. Fikir verin. Yəni, evliyyəsi burada heç nəyə buradan əsir gəməyib. Buradan da yenə balkona çıxdı, gördüyünüz kimi balkonlarıdır, burada həyətiyyənin sahəsidir. Bayaq çəkmişdim, təqdimatda göstərmişdim. Bax, bunu da nəzərdə satdırım, onun altında, bax, həmin yerdə 40 tonluq baseniyası var, ayrıca su, ehtiyatda su üçün 40 tonluğu var. Abdelində katelnisi var, bunu da nəzərdə satdırım, hörmətli izləyicilər. Sona qədər deyim ki, ev haqqında sizə bütün məlumatları verim, hörmətli izləyicilər. Demək ki, sən indi yuxarı mərtəbələrlə də tanış olağın. Görürsünüz, ev betondan monolitlə inşa olunur, baxın. Hər mərtəbəsi monolit, hörmətli izləyicilər. Baxın, bax, kanunlar da burada vurulur. Yuxarıda, evin sol, sağ, sol, bütün hər tərəflərindən kolonla vurulub, babanın hissəsi də burada, görürsünüz, burada monolitdir. Evin sonra oradan üzrə kirişədir. Burada üçüncü mərtəbədir. Yəni, bura birbaşa yaşayışdır, mansarda deyil. Burada üçüncü mərtəbə, gördünüz ki, burada da yenə otaqlar ayrıca. Burada, istədiniz burada şəraiti yarada bilərsiniz. Yuxarı otaqlı, qanun üç mərtəbədir, qanunu, mansarda deyil. Burada da yenə bir geniş bir yataq otağıdır. Burada da yenə yuxarıda ayrıca bir otaq var burada. Burada da əlavə yenə santar qovşağı ilə hamamdır. Biri santar qovşağıdır, biri də hamamdır. Bax, burada sistemlər də gördünüz kimi yenə çəkilir. Baxın, burada da yenə əlavə çəkilişlər, hamısı çəkilir, qoyulur. Hörmətli izləyicilər, kimlərsə evin satmaq istəyirsə, sosial əmlak kanalına daxil olsun. Yəni, bizimlə əlaqə saxlaya bilərlər. Əlavə də sosial əmlak kanalına daxil olan zaman videolar bölməsinə daxil olursunuz. Videolar bölməsində orada istədiyiniz qiymətə evlərimizi izləyə bilərsiniz. Evlərini satmaq istəyənlər başdakı nömrə ilə əlaqə saxlasın, bizlə əlaqə saxlasın, evlərini satmağını köməkli eləyə bilərik. Hörmətli izləyicilər, sona qədər izləyin. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın, Allah olmayanlara ev qismət eləsin. Hörmətli izləyicilər, bu evin sat qiyməti 650 mindir. Real alıcı olsa, başdakı nömrə ilə əlaqə saxlayın.
bir başa sahibi nesli görüşecek. Eve de yine gidelim. Yola yakın kapının ağzına kadar asfalt yerde yerleşir. Evi yine deyirəm, şəxsi özünə inşa etdirdiksin, hər şey nəzərdə, nəzərə alıb. Yəni, bütün yüksək keyfiyyətli işlər görülür. Buradan da birbaşa onu da nəzərdə çatdırın. Bax, dənizdə buradan görsənir. Dəniz havası vurur evi. Yəni, bunu da nəzərdə çatdırın. Yenə qeyd edirəm, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Bəyənməyi unutmayın, abunə olmağı unutmayın. Allah evi olmayanlara ev qismət eləsin, kimi asa Allah xeyrin versin. Amin. Start qiymət 650 min.